Sərin Müslümoğlu, əvvəlki Əmək və Əhalinin Sosial Müdafiə Nazirinin həbs müddəti uzadılıb. Sabiq Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sərin Müslümoğlu'nun həbs müddəti bir dahaki dönəmə uzadılıb. Qafqaz İnfo'nun məlumatına görə, ötən həftə məhkəmə tərəfindən sabiq nazir barəsində seçilmiş həbs qəti imkan tədbirinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb, məhkəmə təqdimatı təmin edib və Sərin Müslümoğlu'nun həbs müddəti daha bir ay uzadılıb. Deməli, istintaq yekunlaşır. Qeyd edək ki, Sərin Müslümov bir ildir ki, həbsdədir. O, ötən ilin fevralında Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılıb, sabiq nazirə cinayət məcəlləsinin 308.2 ağır cinayətlərə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə, 311.3-ün 2-si və 311.3-ün 3-ü maddələri təkrar küllü miqdarda rüşvət alma ilə ittiham elan olunub. Diqqət edirik siz, əziz tamaşaçılar, bütün nazirlərin, bütün rüşvətxorların, böyük miqyaslı rüşvətxorların hamısının maddəsi 311-in 3-ün 2-si və 311-in 3-ün 3-ü, 311-in 3-ün 4-ü, 311-in 3-ün 1-i və s. maddələr olub. Bu başıboş məhkəmə sistemi və hakimiyyət məni 311-in 3-ün 2-si, 3-ün 3-ünlə həbs eləmişdi. Hətta məndə 3-ün 4-ü də var idi. Və Sərin Müslümovun bu 100 milyonlarını əlindən almaq istəyirlər. Əslində, Sərin Müslümovun da dirəndiyi deyilir. Dirəndiyinə görə də hələ həbsdədir. İndi həbsdən istintaq yekunlaşandan sonra Ağır Cinayətlər Məhkəməsinə girəcək. Ağır Cinayətlər Məhkəməsində cəzası nə olacaq? O, ilərki zamanın mövzusudur. Pulunu versə, buraxacaqlar. Verməsə, 8-10 il verəcəklər. Sərin Müslümov da 8-10 il həbsxanada dincələcək.